amortizatorla və amortizatorsuz. Amortizatorla olan asqı sistemi nədir? Bütün hal-hazırda istifadə olunan avtomobillərin hamısında amortizator var. Amortizatorsuz avtomobillər isə köhnə yük avtomobillərində, məsələn, bunlara misal göstərə bilərik, KAMAZ markalı yük avtomobillərini, ZİL, GAZ-51, GAZ-52, GAZ-53, GAZ-54, bunlarda amortizator, ümumiyyətlə, istifadə, arxa təkərlərdə amortizator istifadə olunmuyor. Amortizatorun vəzifəsini resort yerinə yetirib, izah edəcəm, indi o necə olacaq. Və stabilləşdirici quruluşuna görə, stabilləşdirici quruluşun avtomobildə istifadə olunmasının məqsədi yan dayanıqlılığı təmin etməkdir. Yəni, avtomobilin aşmasının qarşısını almaq üçün stabilləşdiricilərdən istifadə olunur, stabilləşdirici quruluşuna görə də iki cür olur, stabilləşdirici ilə və stabilləşdiricisiz. Askının üç elementi var. Elastik quruluşuna görə elementləri, istiqamətləndirici elementlər və söndürücü elementləri. Elastik quruluşunun vəzifəsi dinamiki yükləməni azaltmaqdır. Yəni, təkan və zərbələrin salona verilməsinin qarşısını almaq üçün elastik quruluşdan avtomobillərdə istifadə edirlər və bu avtomobilin hərəkət səlişliyini yaxşılaşdırmaq üçün istifadə olunur. İndi, elastik elementlər elastik quruluşuna görə bir və ya bir neçə elastik elementdən təşkil olunub asqılar. Elastik elementlər və metal və qeyri-metal elastik elementlər olmaqla iki yerə bölünür. Metal elastik elementlərə biz deyəcəyik, aiddir. Resor, asqı sistemi, resorlar, spiral yay və torsion, burulmaya işləyən mid deyilər buna. Qeyri-metal elastik elementlərə isə rezin, pneumatik və hidravlik, buna hidropneumatik də deyilir, asqı sistemi. İndi gəlin birinci danışaq, bərqli resordan. Resor asqı sistemi nədir? Resor yay polat vərəklərdən hazırlanır, elə ki, onun yayları polatdan hazırlanır. Gördüyümüz kimi, vərəklərin uzunluğu müxtəlif ölçülü olur. Aşağıdan yuxarı doğru getdikcə, vərəklərin uzunluğu artır. Əyriliyi isə buna mütənasib olaraq azalır. Əyrilik azalır, uzunluq artır. Ən üstə istifadə olunan vərəqə biz deyəcəyik əsas vərəq. Bu əsas vərəq vasitəsilə resor asqı sistemi avtomobilə birləşdirilir. Resor əsas vərəqin uçları qulaqçıq formasında və yaxud da ki, qatlanmış formada hazırlanır. Uç hissələrindən biri dönən, digər isə həm dönən, həm yerləşdirilə bilən hazırlanır avtomobili yerləşdirilməsi üçün. Və asqı sistemi resorların bir-birinə birləşdirilməsi üçün xamıtlardan, bax, bu ortada gördüyünüz bu xamıtlardır, bu isə mərkəzi boltdur. Xamıt və mərkəzi bolt vasitəsilə resorlar bir-birinə birləşdirilir. Resorlar deformasiya uğradıqda onların uzunluqları və əyriliyi dəyişir, fərqli olur. Və resorlarda, resor asqı sistemində, elə ki, sürtünmənin məqsədi nə idi? Yağlamanın məqsədi sürtünmənin qarşısını almaq üçün istifadə olunurdu. İndi, resor vərəqlərində, minik avtomobillərdə sürtünmənin qarşısını almaq üçün xüsusi antifriksiyon ara qatı çəkilir və bu resor vərəqləri qrafit yağı vasitəsilə yağlanır. Və avtomobillərdə resor asqı sisteminin qabariti gördüyünüz kimi qabariti və kütləsi çox olduğuna görə miniş və yük avtomobillərin ümumi kütləsini çox təsir göstərir. Buna görə də resor vərəqlərinin sayını azaltmaq olur. Məsələn, miniş avtomobillərində bir resor vərəqindən də istifadə edirlər. Miniş avtomobilləri, hansı miniş avtomobillərində? Yolsuzluq avtomobillərində resor vərəqlərindən istifadə edirlər miniş avtomobilləri üçün. Amma yük maşınların hamısında resor asqı sistemi var. Bir və yaxud da ki, iki resor vərəqindən də istifadə edirlər. Sonra gəlir spiral yaylar. Spiral yaylar dairəvi en kəsikli polat çubuqdan hazırlanır. Yaylara şaquli yük ötürülür. Elə ki, çərçivədən yaylara şaquli yük ötürülür. Şaquli yükün ötürülməsi nəticəsində yaylar burulur və sıxılır. Elastik yayların, bu yayların digər, məsələn, resor asqı sistemindən fərqi o idi ki, bunlar arasında sürtünmə qüvvəsi olmur. Gördüyünüz kimi, dolaqlar bir-birinə sürtünmür. Dolaqlar bir-birinə sürtünmə deyinə görə sürtünmə qüvvəsi yaranmır və
Bu avtomobillərdə amortizator istifadə etmək lazım gəlir. Yəni, bundan istifadə olunan avtomobillərdə amortizator istifadə olunmalıdır. Ancaq restor asma sistemində amortizator istifadə olunmaya da bilər. Biz dedik ki, sürtünmə qüvvəsi yaradır. Sürtünmə qüvvəsi yarandığına görə həmin o sürtünmə rəqslərə söndürməsi funksiyasını da yerinə yetirir. Yəni, vərəqli restor asma sistemi həm istiqamət, həm elastik quruluşa malikdir, həm də söndürücü quruluşa malikdir. İki funksiyanı özü yerinə yetirə bilir. Ancaq spiral yaylarda onlar üçün əlavə istiqamətləndirici element istifadə olunmalıdır yan qüvvələri qəbul etmək üçün və buna paralel olaraq spiral yaylarda amortizator da istifadə olunmalıdır rəqslərə söndürmə prosesini həyata keçirmək üçün. Sonra gəldik torsiyon, burulmayı işləyən mil. Yayın funksiyasını yerinə yetirir, elastik burulmayı işləyən mildir. Bunlar askının konstruksiyasının aslı olaraq avtomobilin uzu, avtomobilin oxu üzrə uzunluğuna və yaxud da ki eninə yerləşdirilə bilər. Torsiyon askı sistemlərindən ən çox istifadə olunur Tatra avtomobillərində. Çexoslovakiyanın Tatra firmasının elektrik Tatra kampaniyası yaratdığı avtomobillərdə. Baxın, şəkildə görürsünüz, torsiyon mil istifadə olunan avtomobillərin təkərləri boş vəziyyətdə içə doğru meyllənir. Baxın, bu şəkildə daha iyi görsənir. Təkərlər içə doğru, bu Tatra avtomobilidir. Bu isə digər asqı sistemdən istifadə olunmuş bir yük avtomobilidir. Tatra avtomobillərində avtomobil yük boş vəziyyətdə olduqda, təkərlər içə doğru meyillənir. Elə ki, razval bucağı əyri olur. Lakin avtomobil yükləndikdən sonra təkərlər normal 90 dərəcəli razval bucağında olur. Yəni təkərlər düzəlir, boş vəziyyətdə bu formada olur. Sonra gəldi askının qeyri-metal elastik elementləri. Askının qeyri-metal elastik elementlərinə aiddir rezin, pneumatik və hidropneumatik elementlər daxildir. Rezin elastik elementlər nədir? Rezin elastik elementlər müasir askılarda əsas askılara əlavə askı sistemi kimi istifadə olunur. Məsələn, avtomobillərdə istifadə olunan bufer rezin askı sisteminə aiddir, əsas askı sisteminə əlavə kimi istifadə olunur. Bu buferlərə məhdudlaşdırıcı və yaxud da ki, bamperlər deyilir. Bu rezin elastik elementlərin vəzifəsi təkərlərin yuxarı və aşağı hərəkətini məhdudlaşdırmaq üçün istifadə olunur. Və bu ferlər, bu məhdudlaşdırıcılar sıxma və qaytarma tipli olurlar. Sıxma tipli olan bu ferlər təkərlərin yuxarı hərəkətini, qaytarma tipli olanlar isə təkərlərin aşağı hərəkətini məhdudlaşdırmaq üçün istifadə olunur. Və bu rezin məhdudlaşdırıcıların istifadə olunmasının məqsədi askının elastikliyini artırmaq, deformasiyanı zəiflətmək, metalın metala zərbəsini, yəni avtomobil digər avtomobillə toqquşda və yaxud da ki, hər hansı bir maneə ilə qarşı maneə ilə toqquşduqda yarana biləcək təsirləri azaltmaq üçün istifadə olunur. Və sıxma və qaytarma tipli buferlər adətən istifadə olunur qeyri-asılı askılardan. Asılı askılarda isə sıxma tipli buferlərdən istifadə olunur, geniş istifadə olunur. Sonra gəldi pneumatik yastıqlar, pneumalar. Pneumatik elastik elementlər içərisi hava ilə, yəni kompressordan verilmiş, xüsusən hava ilə doldurulmuş şarlardır, balonlardır. Avtomobillərdə ən çox istifadə olunan pneuma yastıqlar balon tipli və qolçaq tipli pneuma yastıqlardır ki, balon tipli pneuma yastıqlar 1, 2, 3 seksiyalı hazırlanır. Avtomobillərdə ən çox istifadə olunan balon tipli pneuma yastıqlar 2 seksiyalı olurlar. Bu balon tipli yastıqlar qalınlığı, elə ki, layın qalınlığı, rezinin qalınlığı 3-5 mm arasında təşkil olunur və balon tipli yastıqlarda pneuma yastıqların diametri 150 mm təşkil edir. 150 mm olduğuna görə bu tip pneuma yastıqlarda miniş avtomobillərdə istifadə olunmur əslində. Niyə görə? Çünki miniş avtomobillərində bu askı sistemini quraşdırmaq çətinlik törədir. Qolçaq tipli yastıqlar, baxın bu şəkildə gördüyünüz bunlar, görürsünüz iki seksiyalıdır. Bu balon tiplidir. Bu isə, burada gördüyünüz baskı sistemi isə qolçaq tipli pneuma yastıqlardır. Qolçaq tipli pneuma yastıqlar miniş avtomobillərində istifadə olunur. Bunların diametrini istənilən ölçüyə qədər kiçiltmək mümkündür. Buna görə miniş avtomobillərində qolçaq tiplidən daha geniş istifadə edilir.
Pneuma nədir? İndi pneuma yastıqlarla asqı sisteminin bir-birindən fərqləndirən qısa bir videoya baxaq. Pneuma ilk olaraq 1998-ci ildə Mercedes-in S-Class modelində təqdim etdiyi və Air Merit adı verdiyi hava ilə işləyən asqı sistemi növüdür. Belə ki, standart öyrəşdiyimiz avtomobillərdən fərqli olaraq avtomobilin banı yayların üzərində yox, hava ilə işləyilmiş şarların üzərində durur. Yay ilə olan sistemlərdə amortizator vasitəsi və yayın hərəkətləri nizama salınmağa çalışılsa da bu pneumalar qədər effektli ola bilmir. Yay fiziki olaraq sürüş zamanı zərbələr altında lazımsız yığılıb açılaraq konforsuzluq yaradır, yüksək sürətlərdə girilən döngələrdə avtomobili çox meyilləndirir. Pneuma sistemi isə avtomobili tək amortizator vasitəsi ilə yox, pneumalardakı təsiri çoxaldaraq da onun öz başına yenilənməsinin qarşısını alır. Yəni, bir növ yaylar öz istədikləri kimi yığılıb açılır, pneuma sistemində isə bu idarə olunamıyor. Pneuma askıların yaylardan üstün cəhətləri həm mexanikidir, həm də avtomatik olaraq avtomobilin hündürlüyünün aşağı və yuxarı vəziyyətlərə gətirilə bilməsidir. Bir digər tərəfdən, pneumatik askılar yolun nahamar hissələrinin verdiyi titrəşimləri avtomobilin balonundakı sərnişinlərə və sürücüyə yaylardan daha az götürərək konforlu hərəkəti təmin edir. Hündürlüyün idarə olunan bilən olması isə yolsuzluq şəraitində avtomobili qaldıraraq daha təhlükəsiz hərəkət təmin etməklə yanaşı, avtomagistrallarda, sürətli döngələrdə avtomobili asfalta daha yaxın edərək avtomobilin alt hissəsinə, küləyin girməsinə və əks müqavimət göstərməməsinə şərait yaradaraq daha yaxşı yol tutuşu təmin edir. Elektron nəzarətin də köməyi ilə pneumatik askı ilə təhsis edilmiş avtomobil sərt döngələrə girərkən sensorlar vasitəsilə avtomobilin aşmağa meyilli tərəfini təyin edərək, əks istiqaməti aşağı edərək, meyillənən tərəfi isə yuxarı qaldırır. Bunun köməyi ilə də yay ilə təhsis olunmuş avtomobildən döngələrə daha təhlükəsiz və əmin ki, bu işin eynisini ani əyləcəmə və sürətlənmə anında da edir. Belə ki, yaylı askı sistemində ani əyləc ötüşdə avtomobilin ön hissəsi aşağı sıxılır, arxa hissə isə qalxır. Ani sürətləndikdə isə arxa hissə aşağı, ön hissə isə yuxarı qalxaraq konforsuz vəziyyət yaradır. Air Merit sistemi isə avtomobili sürətlənmə və əyləcəmə anında İndi davam edirik hidropneumatik askı sistemindən. Hidropneumatik elastik elementlər nədir? Hidropneumatik elastik elementlər elastik membran və kristalla bu hərəkət edənlər. Elastik membran və kristal vasitəsilə iki boşluğa bölünür. Deməli, bunlarda aşağı burada gördüyünüz bu poşəndir. Bu içərisində olan elə ki, hidropneumatik askı sistemində maye və sıxışdırılmış hava vasitəsilə askının elə ki, elastikliyi təmin olunur. Olmursa problem deyil. Elastikliyi təmin olunur. Poşenin hərəkəti nəticəsində burada olan yaşıl gördüyünüz mayeni sıxışdıraraq hava elə ki, membranı hərəkət etdirir və havanı sıxışdırır. Havanı sıxışdırdığına görə də elastiklik təmin etmək mümkün olur. Sistemdə lazım təzyiqi saxlamaq üçün isə hidravlik nasosdan və hidravlik amortizatordan istifadə olunur. Hidropneumatik askılar aşağıdakıları təmin edir. Bir, avtomatik sürüş hündürlüyünə nəzarət edir və avtomatik sərtliyə nəzarət edir. Sürüş hündürlüyü avtomobilin sürətindən, yol səthinin keyfiyyətindən, sürücünün sürücülük tərzindən asılı olaraq dəyişir. Bu hidropneumatik askı sistemin hündürlüyə nəzarət funksiyasının əsas məqsədi odur ki, avtomobil müəyyən nahamarlıqda, yəni deyək ki, kələkötür yolda getdikdə də avtomobilin hündürlüyünü müəyyən bir səviyyədə saxlayır. Avtomatik sərtliyə nəzarət funksiyasında isə askının genişləndirilmiş versiyasında həyata keçirir, askın senoid klapan üzərində işləyir və askının sərt və yaxud da ki, yumşaq rejiminə keçirir. İndi gəldik askının istiqaməti. Bura kimi-kimizin sualı var, başa düşmədiyinizdə sual. Askının istiqamətləndirici elementi. Askının istiqamətləndirici elementi itələyici, reaktiv və yan qüvvələri körpüdən çərçivəyə və ya əksini ötürmək üçün istifadə olunur.
Həmçinin askının istiqamətləndirici elementi tormozlama zamanı tormoz qüvvəsi təkərlərdən çərçivəyə ötürmək üçün də istifadə olunur. Askının istiqamətləndirici elementi konstruksiyasına görə iki cür olur. Asılı askılar və qeyri asılı askılar. Asılı askılar sağ və sol təkərlər bir tirin üzərində yerləşir. Bir tərəfdə baş verən nahamarlıq digər tərəfə də təsir göstərir. Və buna müvafiq olaraq, deyək ki, sağ tərəfdə qarşısından bir maniyyə çıxıbsa, sol tərəfə də avtomatik təsir göstərir və tirin müəyyən bir qədər qalxmasına gətirib çıxardır. Qeyri asılı askılarda isə təkərlər öz aralarında birbaşa əlaqəsi olmur. Təkərlər yerlərən hazırlanır. Sağ tərəfdə təkərin qarşısına çıxan mani nəticəsində avtomobilin natarazlığı sol tərəfə təsir göstərmir. Yəni, oxlar yerlərən hazırlanır və birində baş verən təkər digərlə birbaşa ötürülmür. Və müasir askılarda arxa körpü kimi əsasən bu qeyri-asılı askılardan istifadə olunur. Yəni, amortizator. Amortizator avtomobillərdə söndürücü quruluş funksiyasını yerinə yetirir. Yəni, avtomobildə təkan və zərbələr zamanı yaranan rəqslərin salona ötürülməsinin qarşısını almaq üçün avtomobillərdə amortizatordan istifadə olunur. Rəqslərin söndürməsi funksiyasını yerinə yetirir. Amortizator mexaniki enerjini istilik enerjisinə çevirir və amortizatorlar İlk əvvəllər istifadə olunan amortizatorlar friksiyon amortizatorlar idi. Hal-hazırda bunlardan istifadə olunmur. Səbəbi isə odur ki, onlar tez sıradan çıxırdı, sürtünmə, yeyilmə nəticəsində tez xarab olurdu və onları təmir etmək çətin olurdu. Və bir qədər də bahalı materialdan hazırlandığına görə hal-hazırda friksiyon amortizatorlardan istifadə olunmur. Köhnə SR-i avtomobillərində friksiyon amortizatorlardan istifadə olunur. Lakin hal-hazırda istifadə olunan amortizatorlar isə hidravlik və qaz amortizatorlarıdır. Hidravlik amortizatorlar bir tərəfli və iki tərəfli hazırlanır. Bir tərəflilər yalnız qaytarma gedişində. Qaytarma gedişində də demişdik, təkərlərin aşağı hərəkətində. İkincilər isə, yəni iki tərəflilər isə həm qaytarma, həm sıxma gedişində istifadə olunur. İki tərəfli amortizatorların sıxma gedişindəki müqaviməti, qaytarma gedişindəki müqavimətindən 2-5 dəfə az olur. Və avtomobillərdə 2 borulu və 1 borulu amortizatorlarda istifadə olunur. Amortizator avtomobilin təkərləri ilə banan arasında quraşdırılmış, təkərin hərəkət etdiyi səthin, asfaltın, nahamar hissələrinin, çuvarının yaratdığı zərbələri dəf etmək və bu vibrasiyanı avtomobilin salonundakı sərnişinlərə və sürücüyə hiss etdirməməkdən ötürü istifadə edilən detalın hissənin adıdır. Amortizatorun fiziki prosesi hərəkət enerjisini istilik enerjisində çevirməkdən ibarətdir. Sadə dildə izah verməyə çalışın. Amortizatorun daxilində bir ədəd yarım hərəkət kamerası vardır. Başlıq hissəsinə poşin bağlanılmış mil yuxarı-aşağı hərəkət edir. Poşin hərəkət etdiyi kameranın içərisi yağ ilə doludur. Avtomobilin hərəkəti zamanını yaylardan və yaxud hava yastıqlarından gələn təpmələri, zərbələri dəf edə bilmək üçün bu poşin yağı kameranın aşağı hissəsindən yuxarı hissəsinə sıxışdıraraq keçirilir. Yəni, amortizatorun daxilindəki maye bir hissədən digərinə keçə bilmək üçün çətinlik və maniyyə ilə üzləşdiyinə görə amortizatorun mili yaylar kimi sürətlə yox, yavaşla və nəzarətli şəkildə qalxır. Bu, ən sadə və ən birinci istifadə edilən amortizatorun iş prinsipidir. İllər keçdikcə, avtomobil sahəsindəki inkişaf amortizatorlara da öz müsbət təsirini göstərmiş və daha konfort amortizator növləri istifadəyə verilmişdir. Standart olaraq amortizatorlar yağla, amortizator mayesi ilə işləyən və yağ və qazla işləyən qrupa ayrılırlar. Müasir avtomobillərdə isə amortizatorlar elektron nəzarət və idarə oluna bilən hala gətirilmişdir. Bunun üçün amortizatorun daxilində elektrik motoru ilə idarə oluna bilən klapanlar, təzyiq sensorları quraşdırılmışdır. Bu, xüsusilə pneumatik askılarla təhsis edilmiş, əsasən biznes sinifi avtomobillərdə istifadə edilir. İdarə edici panellərdə gördüyümüz komfort, sport kimi askı tənzimləmələrini də elektron nəzarətin yardımı ilə amortizatorlar edir. Yəni, amortizatorlar sadəcə avtomobildə yumuşaqlıq, komfort kimi yox, bir çox mühüm işlərə nəzarət edir və görür. İdman avtomobillərinin sərt bölgələrdəki tutuşu, off-road avtomobillərinin aşma əleyhinə olan sistemləri də birbaşa amortizatorlarla əlaqəlidir.
Amortizatorlar iş prinsiplərinə görə bir neçə növə bölünürlər. Fərqli markalar, fərqli növlər istifadə etsələr də, demək olar ki, bütün növlərin məqsədi eynidir. Bəzi xüsusi amortizator növləri də vardır ki, onlar xüsusi yollar və sürüş qaydasına uyğun hazırlanmışdır. Bura sport və off-road maşınlar üçün nəzərdə tutulan amortizatorlar daxildir. Sport amortizatorlar daha agresiv sürüşlər üçün nəzərdə tutulur. Komfort baxımından zəif olan bu növ sərtliyinə görə sürətli sərt döngələrdə özünü yaxşı aparır. Off-road üçün nəzərdə tutulan amortizatorlar isə daha yumşaq, zərbəni azaltma qabiliyyəti daha çox və uzunluğa açılma məsafələri off-road üçün uyğun olan amortizatorlardır. Bəzi firmalar da vardır ki, onlar avtomobil modelləri üçün xüsusi yumşaqlıqda, sərtlikdə, fərqli istəklərə uyğun amortizatorlar istehsal edirlər. İndi gəlir stabilləşdiricilərə. Stabilləşdiricilər demişdik ki, yan dəyanətliliyi təmin etmək məqsədindən istifadə olunur. Stabilləşdiricilər sərt döngələr və zərbələr zamanı avtomobilin yana aşmasının, yəni fırlanmasının qarşısını almaq üçün istifadə olunur. Stabilləşdiricilərə stabilizatorlar deyirlər. Stabilizatorları ilk dəfə 1919-cu ildə Stephen Coleman tərəfindən onun ilk dəfə patenti alınmışdı. Və stabilizatorların avtomobillərdə istifadə olunmasının əsas məqsədi avtomobil döngəyə girərkən avtomobilin yana əyilməsini qarşısını almaqdır. Baxın, şəkildə görürsünüz. Avtomobil döngəyə girir. Döngəyə girəndə sol tərəf aşağı düşür. Sağ tərəf ona müvafiq olaraq yuxarı qalxır. Stabilizatorun məqsədi hər iki təqrəti bir-birinə paralel, yəni yerə yaxın etmək üçün avtomobilin aşmasının qarşısını almaqdır. Yəni, bütün avtomobillərdə stabilizatordan istifadə edirlər. Yeni avtomobillərin hamısında stabilizatordan istifadə edirlər. Amma köhnə, bayaq sadalı amortizator olmayan avtomobillərdə demişdi ki, KAMAZ markalı iş avtomobilləridir, zildir, qazəli 1, qazəli 2, qazəli 3. Bunlarda amortizatorla yanaşı stabilizatordan da istifadə olunmuyor. Ancaq hal-hazırda istehsal olunan bütün avtomobillərin hamısında stabilləşdiricilə istifadə edirlər. İndi gəldi köklə. Kimsə askılardan sualı var idi? Körpülər, avtomobilin körpüləri çərçivə və yaxıcı kuzovu saxlamaq, onlardan gələn yükləri ötürmək üçün istifadə olunur. Hansı yüklərdir bu yüklər? İtələyici, tormoz qüvvələri və yan qüvvələrini təkərlərdən çərçivəyə və əksinə, çərçivədən təkərə ötürmək üçün istifadə olunur. Körpüləri müxtəlif əlamətlərinə görə təsnif olunur. Körpülər avtomobildə yerləşməsinə görə və yerləşdirilən təkərlərin tipinə görə olaraq iki növə bölünür. Avtomobildə yerləşməsinə görə qabaq, aralıq və arxa körpülər olur. Yerləşdirilən təkərlərin tipinə görə isə aparan, idarə olunan, kombinə olunmuş və saxlayan körpülər var. Qabaq körpülər birinci təkərin birinci cütündə yerləşən, yəni ön tərəfdə yerləşən təkərlər qabaq körpülər adlanır. Arxa istiqamətdə olan, yəni arxa dayaq kimi istifadə olunan təkərlər arxa körpülər adlanır. Arxa körpülərdən belə bərk qurut yollar, bərk örtüşlü qurut yollardan istismar olunan avtomobillərdə istifadə olunur və arxa körpülü avtomobillərin təkər düsturu 4-2 təkər düsturu olur, orada görürsünüz. Bir də aralıq körpülər var. Aralıq körpülər ön və arxa yükü götürməyən istənilən körpü daxildir. İçoxlu avtomobillərdə aralıq körpülər olmur. Yəni, minik avtomobillərində 4 təkər olduğuna görə, yəni içox olduğuna görə onlarda aralıq körpü olmur. Lakin yük avtomobillərində 3 və daha artıq körpülər oxu olduğuna görə o avtomobillərdə aralıq körpüdən istifadə olunur. İndi gəlin görək, körpülərə burucu moment necə ötürülür? Burucu moment harada yaranır? Mühərrikdə. Necə yaranırdı? Porsche-nin irəli geri hərəkəti, dirsəkli valın fırlanma hərəkətinə sürücü qolunun hərəkət etdirir və sürücü qolunun hərəkəti dirsəkli valın fırlanma hərəkətinə çevrilir. Mühərrikdə istilik enerjisi, mexaniki enerjiyə çevrilir və dirsəkli valı hərəkət etdiyinə görə təkərləri hərəkət etdirən burucu moment yaranır. Mühərrikdə yaranan burucu moment transmissiya vasitəsilə aparan təkərlərə ötürülür və aparan təkər transmissiyanın elementləri hansılar idi?
iniş manometrası, sürətlər qutusu, kardan ötürmə, baş ötürmə, differensial və yarım oxlu. İndi mühərrikdə yaranan vurucu moment mühərrikdən sonra transmissiyaya keçir. Transmissiyanın birinci elementi ilişmə muxtasından, yəni bir vurucu moment ilişmə muxtası vasitəsilə sürətlər qutusuna ötürülür. İlişmə muxtasının vəzifəsi mühərriki transmissiyadan müvəqqəti olaraq ayırmaqdır. Ayırma prosesi sürücünün qüvvəsi vasitəsilə həyata keçirilirdir. Yəni muxtanı sıxdıqda mühərrikdə yaranan vurucu moment sürətlər qutusuna keçmirdi və avtomobil müvəqqəti olaraq dayanır. İlişmə muxtasından, vurucu moment ilişmə muxtasından sonra ötürmələr qutusuna, sürətlər qutusunda deyilir bunu. Ötürmələr qutusuna keçir. Ötürmələr qutusunda vurucu momentin qiymət və istiqaməti dəyişdirilir. Və buna sürücü tərəfindən qüvvə tətbiq edilmədən nail olunur. Avtomobil müəyyən bir müddətə dayanırsa, buna sürücü tərəfindən müdaxilə olunmur. Sonra sürətlər qutusunda olan vurucu momentin qiymət və istiqaməti dəyişdirildi. O aparan təkərlərə kardan ötürməsi vasitəsilə keçir. Kardan ötürməsi iki mexanizm arasında, yəni sürətlər qutusu və ya ötürmələr qutusu və vurucu moment arasında baş ötürmə arasında vurucu momenti ötürmək üçün istifadə olunur kardan ötürməsi. Sonra gəldik baş ötürməyə. İndi vurucu moment kardan ötürməsinə keçib baş ötürməyə. Baş ötürməyə gəldiyinə görə biz artıq körpüdəyik. Körpü, məsələn, insanlar istifadə edilən most. Most dediyimiz o körpüdür. Körpünün içərisində baş ötürmə, differensial və yarım oxlar daxildir. Transmissiyanın baş ötürmə, differensial və yarım oxları aparan körpü olur. İndi baş ötürməyə, vurucu moment baş ötürməyə gəlir. Baş ötürmənin vəzifəsi nədir? Baş ötürmənin vəzifəsi aparan təkərlərə mühərrikin vurucu momentini gətirir və vurucu momentin qiymətini artırmaq üçün istifadə olunur. Vurucu momenti artırır. Baş ötürmənində sonsuz ventipoid, konik və silindrik deyə növləri var idi. Hal-hazırda istifadə olunmayan sonsuz ventidir ki, avtomobillərdə hal-hazırda istifadə olunur. Sonra gəldik, vurucu moment gəlib baş ötürmədədir. Baş ötürmədə isə, baş ötürmədən sonra keçib differensiala. Differensial mexanizmi baş ötürmə, yarım oxlar və differensial birlikdə bir sistem təşkil edir. Baxın, bu gördüyümüz bu və bu hissələr. Baş ötürmədir, baş ötürmənin elementləridir. Bu, baş ötürmənin aparan balıdır, aparan dişli çarxı, bu isə aparılan dişli çarxıdır. Baş ötürmədir. Bunlar differensialın mexanizmi olan satellitlərdir, differensial mexanizmə daxildir. Bunlar vasitəsi, bunlar isə yarım oxlardır. Deməli, differensialdan təkərlərə, biz demişdik, differensialın iki növü var, təkərlər arası və oxlar arası. Differensial mexanizminə yarım oxlar ayrılır və vurucu momenti differensial aparan təkərlərə və oxlara ötürür. Sonra isə differensialdan isə yarım oxlar vasitəsilə, yarım oxlar və yaxud da ki, intiqallar vasitəsilə aparan təkərlərə vurucu moment ötürülür. Yarım oxlardan arxa intiqallı avtomobillərdə və asılı asqılarda istifadə olunur. İntiqal vallarından isə qabaq intiqallı avtomobillərdə istifadə olunur və qeyri asılı asqılarda və arxa intiqallı avtomobillərdə də intiqal vallarından istifadə olunur.